Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Norveç Bakıdakı səfirliyini bağlayır. Elmar Vəliyevdən Gəncə prokurorluğuna şikayət edildi. Naxçıvan Muxtar Respublikasının sabiq Daxili İşlər Naziri ölkədən buraxılmadı. Eldar Mahmudovun oğlu Londonda maliyyə şirkəti açdı. Bakıda jurnalist İlkin Məmmədli saxlanıldı. Norveç Bakıdakı səfirliyini bağlamağı əvəzində Gürcüstanda səfirlik açmağı qərar alıb. Bu barədə Norveçin Xarici İşlər Nazirliyi məlumat yayıb. Norveç Bakıdakı səfirliyini bağlamağı əvəzində Gürcüstanda səfirlik açmağı qərar alıb. Bu barədə Norveçin Xarici İşlər Nazirliyi məlumat yayıb. Gürcüstan bizim Cənubi Qafqazda başlıca tərəfdaşımızdır. İllər ərzində islahatların nəticəsi olaraq ölkə Avropa və Avroatlantika strukturları ilə yaxınlaşıb. Tiflisdə daimi nümayəndəlik bizə bütün regiondakı hadisələri daha yaxşı izləməyə imkan verəcək, deyə Norveçin Xarici İşlər Naziri bildirib. Azərbaycanla Norveç arasında əlaqələrə isə Türkiyənin Bakıdakı səfirliyi məsul olacaq. Ha belə Bakıda Norveçin baş konsulluğu açılacaq. Bütün bu dəyişikliklər 2019-cu ildə baş tutacaq. Norveçin Bakıdakı səfirliyini bağlamaq qərarının səbəbləri isə açıqlamayıb. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi Norveçin Bakıdakı səfirliyinin bağlaması qərarına münasibət bildirib. Nazirliyin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva deyib ki, Norveçin Azərbaycanda səfirliyinin bağlaması qərarı təəssüf doğurur, lakin bu, Norveç hökumətinin qərarıdır. Naxçıvan Muxtar Respublikasının sabiq Daxili İşlər Naziri General-Leytinant Əhməd Əhmədovun bugün Sədərək Gömrük Keçid Məntəqəsi vasitəsilə Naxçıvandan Türkiyəyə keçmək cəhdinin qarşısı alınıb. Məlumata görə, Əhməd Əhmədov Türkiyəyə buraxılmasına nail olmaq üçün bir neçə telefon zəngi etsə də nəticəsi olmadığından geri qayıdıb. Naxçıvan Muxtar Respublikasının sabiq Daxili İşlər Naziri General-Leytinant Əhməd Əhmədovun bugün Sədərək Gömrük Keçid Məntəqəsi vasitəsilə Naxçıvandan Türkiyəyə keçmək cəhdinin qarşısı alınıb. Sabiq nazir bugün günün birinci yarısı saat 11-12 radələrində Türkiyəyə getmək üçün Sədərək Gömrük Keçid Məntəqəsinə gəlib, lakin sərhədçilər onun pasportuna möhür vurmaqdan imtina ediblər. Yuxarıdan tapşırılıb ki, buraxmayaq, deyə sabiq nazirə bildirilib. Məlumata görə Əhməd Əhmədov Türkiyəyə buraxılmasına nail olmaq üçün bir neçə dəfə telefon zəngi etsə də nəticə əldə etməyib. Əhməd Əhmədov Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun 2017-ci il 28 iyul tarixli sərəncamı ilə Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Nazirliyi vəzifəsindən azad edilib. Bundan bir müddət əvvəl o vəzifəsindən qeyri-rəsmi uzaqlaşdırılmış və barəsində araşdırma aparılmışdı. Sabiq nazir istintaq altında olmasa da Naxçıvanı tərk etməsinə qeyri-rəsmi qadağa qoyulub. Bir neçə ay əvvəl sui-qəsd cəhdinə məruz qalan Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyevdən şəhərin yeni rəhbəri Niyazi Bayramova edilən şikayətlər Gəncə şəhər prokurorluğuna yönəldilib. Bir neçə ay əvvəl sui-qəsdə məruz qalan Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyevdən şəhərin yeni rəhbəri Niyazi Bayramova edilən şikayətlər Gəncə şəhər prokurorluğuna yönəldilir. Bu barədə Gəncədəki mənbələr məlumat verib. Məlumatda bildirilir ki, şikayətçilər əsasən sahibkarlar və şəhərin müxtəlif yerlərində torpaq sahəsi almaq istəyənlərdir. Bundan başqa şəhərin abadlaşdırılması adı ilə inşaat mağazalarından nisiyə alınmış materialların pullarını ala bilməyən sahibkarlar da şikayətçilər arasındadır. Araşdırma zamanı o da bəlli olub ki, artıq bu məsələlər ali rəhbərliyin diqqətini çəkdiyindən sabiq icra başçısının yaxınlarına vətəndaşları razı salmaq göstərişi verilib. Məlumata görə Elmar Vəliyevin qardaşları artıq onun borçlarından bir qismini bağlamağa məcbur olub. Son bir neçə gündür ki, sosial şəbəkələrdə və mediada deputat Aydan Mustafazadənin Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında 2019-cu il üçün yaşayış minimumu ehtiyac meyarının həddi, Dövlət Sosial Müdafiə Fondunun büdcəsi haqqında qanun layihələrinin müzakirəsi zamanı əlillərin və ehtiyacı olan ailələri ayrılan müavinətin artırılması təklifi müzakirə edilir. Deputat Aytan Mustafazadə bildirib ki, 50-60 manat olan müavinətlər artırılmalıdır. Deputat deyir ki, evdə oturan əlillər pensiya alan ahıllar bunu hiss etmir. Lakin hər il artırılan 5-10 manatla heç nə etmək mümkün deyil. 144 manat pensiya alan o pul kommunal xərclərə verir və dərmanlarına kifayət etmir.
Hər il bu məsələni Milli Məclisdə qaldıran deputat xanım nəticənin olmamasından giləyləndi. Məsələ ilə bağlı şəhər sakinləri arasında sorğu keçirdik. Soruşduq ki, aldığınız pensiya və ya maaş sizi qani edirmi? Ehtiyaclarınızı tam qarşılayırmı? Aldığınız maaş dolanışınıza bəs eləyirmi? Belə deyim, tələbəyəm. Hal-hazırda ayda bizim ailənin büdcəsinə 300-200 belə bir maaş gəlir, pul gəlir. Bu da ki, dolanışığı heç cür qani eləyə bilməzdi. Ayda evin rəsxodu var, ailə uşaq var, kimisi xəstələnir, cürqiş vaxtıdır. Həni cür qani eləyə bilməz. Siz də bunun günahkarı kimdir? Günahkar, belə deyim, olmaz, amma Azərbaycan millətində, belə deyim, yəni, yaxşı yerlərdə iş yoxdur da, artıq maaş veriləcək qədər iş yoxdur. Ya da ki, konkret oxuyasan, vəzifəli yerlərdə olasan, elə. Ancaq maaşı bilmirəm, evdə olmuram mən, məktəbə oxuyuram. Maaşınıza bəs eləmir bu? Mən birincisi, nə pensiya alıram, hələ o yaşım yoxdur, nə də ki, maaş alıram. Yəni, işləmirəm, yəni, belə götürsək ki, işsiz bir, mədəni bir insanam, ziyalı bir insanam. Hansı ki, indiki dövrdə gənclər üçün də iş yerləri yoxdur. O cümlədən də bizi yaşlılar üçün daha neçə illərdir işsizlikdir. Hələ, yenə necə deyərlər, yalandan da olsa yaşayırıq da, ömrümüzü başa vururuq, mənasız həyat. Elə bir vəziyyətdir ki, yalan üzərində qurulmuş dünyadır. Bizim hələ Azərbaycanda yalan, palan. Keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun oğlu Anar Mahmudov İngiltərədə maliyyə şirkəti açıb. Bu barədə məlumatı hazırda ölkə xaricində yaşayan jurnalist Cavanşir Həsənli verib. Jurnalist həmçinin iddia edir ki, Anar Mahmudovun qaynatası Cahangir Hacıyevin Beynəlxalq Bankdan oğurladığı pullar bu şirkətin təsisində istifadə olunub. Keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun oğlu Anar Mahmudov İngiltərədə maliyyə şirkəti açıb. Bu barədə məlumatı hazırda ölkə xaricində yaşayan jurnalist Cavanşir Həsənli verib. Bildirilir ki, MEA Capital Limited adlı qurum keçən ayın 11-də Londonda qeydiyyatdan keçirilib. Təsisçinin qeydiyyat ünvanı Union House Walton Lodge, Bridge Street, Walton-on-Thames, Surrey, United Kingdom. Yeri gəlmişkən, bu ünvan Temzə çayı sahilində yerləşir və bahalı villaları, yaxtaları ilə məşhurdur. Keçmiş kənd təsərrüfatı naziri İsmət Abbasovun oğlu Yunis Abbasovun da Walton-on-Thames-də villası və yaxtası var. Şirkətin adının mənası da aydındır. Mahmudov, Eldar, Anar. Jurnalist həmçinin iddia edir ki, Anar Mahmudovun qaynatası Cahangir Hacıyevin Beynəlxalq Bankdan oğurladığı pullar da bu şirkətin təsisində istifadə olunub. Jurnalist İlkin Məmmədli saxlanılıb. O, asan xidmətə xarici pasport almaq üçün müraciət etdikdən sonra tutulub. Baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinə özünü jurnalist kimi təqdim edən İlkin Məmmədlinin qaçaqmalçılıq fəaliyyəti ilə məşğul olması barədə məlumat daxil olub. Bakıda jurnalist İlkin Məmmədli saxlanılıb. O, asan xidmətə xarici pasport almaq üçün müraciət etdikdən sonra tutulub. Baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinə özünü jurnalist kimi təqdim edən İlkin Məmmədlinin qaçaqmalçılıq fəaliyyəti ilə məşğul olması barədə məlumat daxil olub. Qeyd edək ki, 2015-ci ilin Nardaran hadisələri zamanı Məmmədli inzibati qaydada həbs edilmiş və sonradan Müsəlman Birliyi Hərəkatının liderlərinin və fəallarının işi üzrə məhkəmə prosesində şahid qismində iştirak etmişdi. Bugünlük və bu həftəlik bu qədər. Sağ olun.